24 Unica. Injektörün çekinceğin işareti yanır sönür. Maşın dikkatli edir. Gide çəkirəm, çəkilişdə bir də görürsünüz əsmələr falan olur, üzürlü sayın. Deməli, bura sabunçu keçididir. Səhvləri sizə göstərirəm. Prop Sajganiyadan şikayət eləyir. P0 300, 3-cü silindir, 4-cü silindirdən aşıbqa verir. Gedək görək niyə verir. Deyim ki, sizə bu yaranan problemlərin yaranma səbəbi 86.000 gedib maşın. Qarabqa yığılandan sonra olub, amma sürətlər qutusunun yığılmağına heç bir aidiyyəti yoxdur. Farsunkada da problem, baxın, toka keçirmişik. Tok rejimində, yəni elektrik rejimində avtomobil çox gözəl gedir. Getməyində, çəkməyində heç bir problem yoxdur. Çəkəcəyin işarəsi yanmır. Deyim ki, video çox uzun olmasın. Bunun üçün farsunkalar üstündə yuyulacaq, yüksək təzyiqli olduğu üçün. Yəni açılıb stent aparatında girə bilər, amma üstündə yuyulacaq. Ondan sonra problemimiz aradan qalxmış olacaq. İnjektor sistemində də avtomobilin problem. Yaranma səbəbi 92 yanacaqdan istifadə olunmasıdır.